Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin eminatlarım bizi izlediğiniz için. Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları Qarabağda separatçılarının keçmiş prezidenti Arayik Arturyanı saxlayıblar. Oxu azın əldə etdiyi məlumata görə hazırda o Bakıya gətirilir. Qeyd edək ki, Qarabağdakı separatçıların keçmiş prezidentləri Arkadi Quksyan və Baku Sakyan Daşnaqüstü partiyasının Qarabağ təmsilçisi və separatçı rejimin keçmiş parlament sədri David İsxanyan da törətdikləri cinayət əməllərinə görə barələrində aparılan cinayət işləri üzrə Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətləri tərəfindən Bakıya gətiriblər.